Hər kəsə salam. Bugünkü təhlilimizdə çox maraqlı və bir o qədər də kritik bir mövzuya, məlumat bazası dizaynında çox vaxt göz ardı edilən bir prinsipə toxunacağıq. When 3NF is not enough, normalize more. Yəni, üçüncü normal forma kifayət etməyəndə daha da dərinə getməyin vacibliyinə. Çox vaxt bizə elə gəlir ki, 3NF bizim son dayanacağımızdır, ideal struktur elə budur. Amma mükəmməl verilənlər bazası qurmaq sadəcə məlumatları cədvəllərə səliqəli şəkildə düzməkdən ibarət deyil. Söhbət ən mürəkkəb, ən gözlənilməz ssenarilərdə belə məlumatların bütövlüyünü qorumaqdan gedir. Mövzumuz həqiqətən əyləncəlidir, odur ki, diqqətinizi toplayın. Yəqin ki, hamımız bu sahədəki o məşhur, yazılmamış qanunu dəfələrlə eşitmişik, elə deyilmi? 3NF adətən tamamilə kifayətdir. Yaxud da illərdir dillər əzbəri olan o zarafatyana deyimi xatırlayın. Ağrıyana qədər normallaşdır, işləyənə qədər denormallaşdır. Amma gəlin dürüst olaq, doğrudanmı vəziyyət belədir? Doğrudanmı 3NF-də dayanmalıyıq və ondan o tərəfə keçmək bizə ancaq problem yaradır? Bugün məhz bu mifi darmadağın edəcəyik. Bəzi xüsusi hallarda 3NF-də dayanmağın dizaynımız üçün necə fəlakətli ola biləcəyini birlikdə görəcəyik. Elə isə vaxt itirmədən detallara keçək. Qısaca nələrin üzərindən keçəcəyimizə baxaq. Əvvəlcə bu 3NF mifini qıracağıq. Sonra sxemlərinizdəki gizli təhlükə siqnallarını necə tutacağınızı göstərəcəyim. Ardınca multi-valued və join asıllıqlarının dərinliklərinə enib, ən sonda da dizaynınızı öz masanızda necə sınaqdan keçirə biləcəyinizi göstərən lossless decomposition testini öyrənəcəyik. Birinci dayanacağımız 3NF mifini sındırmaq. Yaxşı dizaynın arxasında yatan reallıq əslində nədir? Sizə çox maraqlı, bəlkə də heç ağlınıza gəlməyən bir reallığı deyim. Çox vaxt cədvəlinizi 3NF-də dizayn edib işinizi bitirdiyinizi düşünürsünüz. Amma əslində, yüksək normal formaları araşdırmaq, hər şeyi zorla mürəkkəbləşdirmək deyil. Yaratdığınız bir çox cədvəllər, xəbəriniz belə olmadan artıq 5NF və ya hətta 6NF standartlarındadır. Bəli, ciddi deyirəm. Təbii biznes qaydalarını düzgün tətbiq etdiyiniz üçün ali normal formalar çox vaxt avtomatik formalaşır. Bizim əsas dərdimiz bu qaydaların göz ardı edildiyi o nadir, amma sistemi çöktürə biləcək qüsurları tapıb düzəltməkdir. Yaxşı, bəs biz bu nadir qüsurları necə tapaq? İkinci hissədə məhz dizayndakı təhlükə siqnallarını necə oxumaq lazım olduğuna baxacağıq. Əgər dizayn etdiyiniz bir cədvəl birdən çox digər cədvəllə əlaqəlidirsə, bir anlıq dayanmalı və diqqətli olmalısınız. Xüsusən də bu cədvəl bir neçə fərqli money-to-money əlaqəsinin mərkəzindədirsə, təhlükə çanağı çalınır deməkdir. Və bir də ən böyük qırmızı işıq, cədvəl özündə mürəkkəb composite key, yəni çoxlu sütundan ibarət birləşmiş açar ehtiva edirsə, alarm zəngləri çalınmalıdır. Çünki məlumat bazasını içərdən yeyən potensial 4NF və ya 5NF pozuntuları əsasən məhz belə strukturların içində gizlənir. Gəlin artıq dördüncü ölçüyə keçid edək. Üçüncü mövzumuz, multi-valued dependencies, yəni çox qiymətli asılılıqlar. Baxın, 1NF-dən 3NF-ə qədər hər şey çox aydındır. Biz functional dependency ilə işləyirik. Yəni cədvəldəki bir atribut tamamilə əsas açardan asılı olur. Başqa heç nədən. Amma 4NF tamamilə fərqli bir oyundur. Burada qarşımıza multi-valued dependency çıxır. Təsəvvür edin ki, eyni əsas açardan asılı olan, amma bir-biri ilə qətiyyən heç bir əlaqəsi olmayan iki tamamilə müstəqil atributunuz var. İki fərqli siyahı eyni yerə bağlanır. Bu vəziyyət məlumat daxil edərkən əsl xaos və nəzarətdən çıxan təkrarlanmalar yarada bilər. Gəlin bunu real bir misalla canlandıraq. Bu sxemə diqqətlə baxın. Satıcılar, istehsalçılar və məhsullar. Fərz edək ki, şirkətimizin çox qəti bir biznes qaydası var. Əgər bir satıcı müəyyən bir istehsalçının məhsullarını satmağa başlayırsa, o istehsalçının bütün məhsullarını satmalıdır. İndi tutaq ki, Shell adlı satıcı S şirkətinin iki fərqli məhsulunu satmağa qərar verir. Biz cədvələ mütləq şəkildə iki ayrı sətir əlavə etməliyik. Bəs sistemi işlədən şəxs səhvən bu sətirlərdən yalnız birini daxil edib digərini unudarsa nə olacaq? Insertion anomaliyası yaranacaq. Verilənlər bazamız reallığı səhv əks etdirəcək. Bax bu, o qorxduğumuz klassik bir 4NF pozuntusudur. Bəs həll nədir? Çox sadə. Cədvəli məntiqi olaraq parçalamaq. Biz o qüsurlu böyük cədvəli götürüb, fərqli junction cədvəllərinə bölürük. İstehsalçıları mərkəzə qoyuruq, satıcılarla istehsalçıların əlaqəsini bir tərəfə, istehsalçılarla məhsulların əlaqəsini isə tam başqa bir cədvələ ayırırıq. Nəticədə məlumat təkrarının kökü kəsilir. Artıq yeni bir məhsul əlavə edəndə eyni şeyi təkrar-təkrar yazmaq məcburiyyətində qalmırıq. Məlumatın bütövlüyü tam olaraq sığortalanır. 4NF problemini gözəl həll etdik. İndi gəlin işi biraz da gəlizləşdirək və 5-ci elementə, join dependencies mövzusuna keçək. Qısaca tərifi versək, 5NF bizdən candidates keys'in,
Yəni, namizəd açarların bütün birləşmə asıllıqlarını etiva etməsini tələb edir. Düzdür, bu biraz akademik tərif kimi səslənə bilər, amma əsas məntiq odur ki, verilənlər bazanız sadəcə sütunları passiv şəkildə saxlamaqla kifayətlənməməli, fərdi elementlər arasındakı qeyri-məntiqi birləşmələri kod səviyyəsinə buraxmadan öz daxilində avtomatik bloklamalıdır. Məsələn, bu həkim qrafiki dizaynına baxın. Həkimlər var, ofislər var, bir də avadanlıqlar. İlk baxışda hər şey mükəmməl görünür, elə deyilmi? Amma burada çox ciddi, hətta kritik bir boşluq var. Bu struktur sistemə elə bir qrafik yazmağa imkan verir ki, biz bir həkimi rentgen cihazı olan ofisə təyin edə bilərik, amma həkimin o cihazı işlətmək üçün heç bir təlimi olmaya bilər. Ya da tam əksinə, həkimin təlimi var, amma ofisdə o cihaz ümumiyyətlə yoxdur. Dizaynımız bu həyati xətaların heç birinin qarşısını ala bilmir. Həlli isə olduqca zərif və heyrətamizdir. Overlapping foreign keys tətbiq etmək. Tam 5 NF-ə uyğun olan bu dizaynda biz eyni atribut üzərində üst-üstə düşən xarici açarlar istifadə edirik. Bu iki açar elə sinxron, elə mükəmməl işləyir ki, verilənlər bazası cədvələ yalnız həkimin həqiqətən təlim keçdiyi və ofisdə doğrudan da mövcud olan avadanlıq birləşməsinin yazılmasına icazə verir. Təsəvvür edirsinizmi? Bu sadə arxitektura sizi proqram tərəfində yüzlərlə sətir məmasız validasiya kodu yazmaqdan tamamilə xilas edir. İndi isə gəlirik ən praktik, masanızda istifadə edəcəyiniz hissəyə. 5-ci bölmə Lossless Decomposition, yəni itkisiz parçalanma testi. Yaxşı, dizaynınızın həqiqətən qüsursuz işlədiyini necə biləcəksiniz? Bunun üçün qətiyyən mürəkkəb olmayan 3 addımlıq konkret bir metodumuz var. Birinci addım. Şübhələndiyiniz cədvəlin bir alt çoxluğunu sanki Select Distinct yazırmış kimi vizual olaraq ayırın. İkinci addım. Bu parçaladığınız hissələri Left Alter Join ilə təkrarən bir-birinə birləşdirin. Üçüncü və ən kritik addım. Alınan nəticəni yoxlayın. Orijinal məlumatlarla birəbir eynidirmi? Heç bir məlumat itkisi və ya gözlənilməz yerdən peyda olan lazımsız sətirlər yoxdur ki? Gəlin bu testin nəticəsini burada vizual olaraq görək. Əgər siz cədvəlinizdə anomaliya yaradan bircə sətri, bayaq danışdığımız o Şilanın ACE məhsulunu satdığı sətri silsəniz və həmin o parçalanmış cədvəlləri yenidən bir araya gətirsəniz, fərqi dərhal görəcəksiniz. Yaranan yeni cədvəl orijinal ilə eyni olmayacaq. Ortada aydın şəkildə lossy, yəni itkili bir birləşmə var. Bu test sizə açıqca sübut edir ki, dizaynınızda ali normal formaların qanunları tapdalanır və siz bunu mütləq düzəltməlisiniz.